Herkese salam. Bugünkü videomuzda mən sizə uşaqlarda baş verən, yaranan qısqanclıqlar haqqında məlumat verəcəm. Ümumiyyətlə, qısqanclıq hər bir insanın yaşadığı duyğulardan biridir və qısqanclıq əslində uşaqların özlərini tərk edilmiş hiss etməsinə səbəb olur və onlarda güvənsizlik duyğusu yaranır. Qısqanclığın yaranma səbəbləri olduqca müxtəlif ola bilər, amma ən əsasında çox zaman ailədə yeni bir övladın dünyaya gəlməsi uşaqlarda qısqanclığın yaranmasına səbəb ola bilər. Bununla əlavə olaraq, ətrafdakı uşaqlarla valideynlərin tez-tez öz övladlarını müqayisə etməsi, digər uşaqları daha çox tərifləməsi və onların uğurlarını daha çox qiymətləndirməsi də uşaqlarda bir müddətdən sonra qısqanclığa səbəb olur. Qeyd etmək lazımdır ki, qısqanclıq uşağın öz mənliyini dərk etdiyi dövrdə olduqca normal olaraq qarşılanır. Lakin bu xüsusiyyətin qarşısı alınmazsa, valideynlər bu xüsusiyyəti və yaxud da bu duyğunu idarə etməyi uşaqlara düzgün formada öyrətməzlərsə, bu daha sonra uşaqların gələcək həyatlarında da davamlı olaraq qısqanclıq duyğusu içərisində olmasına səbəb olacaq və yetişkin bir fərd olduqda belə davamlı olaraq başqalarıyla özlərini müqayisə etmələrinə səbəb ola biləcək. Söylədiyim kimi, ailədə yeni bir uşağın dünyaya gəlməsi təbii olaraq əksər vaxtlarda uşaqlarda qısqanclıq duyğusuna səbəb olur və uşaq düşünür ki, bugünə qədər yalnız ona verilən sevgi və məhəbbət, diqqət indi artıq başqa bir insanla bölüşmə məcburiyyətinə qalır. Xüsusilə də yeni doğulan uşağın ana ilə daha çox bağlı olması, ana ehtiyaclarının daha çox olması bu prosesə daha neqativ təsir göstərir. Qısqanclıq yaşayan uşaqlarda əsasən geriləmə davranışları özünü göstərməyə başlayır. Bu geriləmə davranışları xüsusilə uşaqların edə bildikləri davranışları artıq etməməsinə səbəb olur. Məsələn, iməkləyə bilirlər, özləri yemək yeyə bildikləri halda yeməklərini anlarının yedizdirməsini istəyirlər, tək yata bilmirəm, qorxuram kimi ifadələr tez-tez işlədirlər və təbii ki, bu narahatlıq ifadələri əsasən valideynlərin diqqətini özlərinə çəkmək üçün həyata keçirilir. Xüsusilə də uşaqların əşyalarının onlardan alınaraq balaca uşaqlara daha çox verilməsi, balacadır, onu ağlatma, daha çox böyük uşaqdan güzəştə gedilməsi tələb edildikdə bu uşaqda qısqanclıq hissinin daha da artmasına səbəb ola bilir. Qeyd etmək lazımdır ki, bununla əlavə olaraq uşaqlar həmçinin bacı və qardaşlarına birbaşa olaraq zərər göstərə bilmədikdə onların əşyalarına zərər vurmağa başlayırlar. Valideynlərin yanında uşaq bacı qardaşları ilə daha mehriban münasibətdə olsalar belə təhlükdə yenə onlara zərər vermə davranışları göstərə bilirlər. Buna görə də uşaqların qısqanclığının qarşısı vaxtında alınmalıdır. Birinci növbədə əgər ailəyə yeni bir uşaq dünyaya gələcəksə, bunu əvvəlcədən uşağa bildirmək lazımdır. Uşağın bu haqda fikirlərini, yeni doğulacaq uşağın daha çox tələbatlarının olduğunu, daha çox ehtiyaclarının ola biləcəyi uşağa izah edilməlidir. Və evdəki uşağın da əvvəlki dövrü, köpək dövrü ilə bağlı xatirələr onunla bölüşülməlidir, şəkillər bölüşülməlidir. Yəni, məsələn, uşaq vaxtı daha çox qucaqda gəzirdin, daha çox valideynə bağlıydın şəklində uşağa izah olunmalıdır. Bundan əlavə olaraq, əgər uşaq məktəbə, bağçaya göndəriləcəksə, bu da yeni uşaq dünyaya gəlmədən öncə edilməsi daha məsləhətlidir. Çünki əgər uşaq dünyaya gəldikdən sonra evdəki uşağın məktəbə göndərilməsi, bağçaya göndərilməsi uşağa artıq məni evdən uzaqlaşdırmaq hissi formalaşdıra bilər. Bunun qarşısını almaq lazımdır. Bundan əlavə olaraq çox zaman anaya daha rahat olsun, anaya köməkli olsun deyə böyük uşaqları evdə yeni körpə dünyaya gəldikdə nənə babalar saxlamağa başlayır. Bu da olduqca yanlış bir davranışdır. Bu uşağın tamamilə ailədən qopmasına və münasibətlərinin körlənməsinə səbəb ola bilər. Əvvəldə vurğuladığım kimi qısqanclığın vaxtı zamanında qarşısı alınmasa, nəzarətə götürülməsə və uşaq bu duyğunu nəzarət etmək öyrənməsə, gələcəkdəki münasibətlərində, ailə münasibətlərində, dostluq münasibətlərində də bir sıra problemlərə yol aça biləcəkdir. Buna görə də valideynlər yaxşı olar ki, bu halları əvvəlcədən bilsinlər və uşaqlarının bu istiqamətdən duyğularını nizamlamağı öyrətməyə daha yaxşı kömək olsunlar. Bugünlük bu qədər, gələn videolarda görüşmək üzrə.